Bayramınız mübarək olsun. Ay müharibə veteranları, ay müharibə əlləri filmdə deyilən kimi. Bugün 9-u may qələbə günüdür. 72 il bundan öncə bu günü elə bu cürə gözəl havalar, gözəl qələbə müjdəli xəbərlərlə biz yox. Babalarımız, nənələrimiz qeyd etdi. Amma təbii ki, neçə illər keçdə də biz o günü qələbə günü kimi qeyd edirik. İnşallah Qarabağda olan 20% torpaqlarımız geri qayıtsın. Onu da bir hansı günə, hansı tarixə həkk olunacaq. İnşallah tezliklə, lap yaxın günlərdə onu da bir qələbə xəbəri kimi, qələbə günü kimi qeyd edərik. Axşamınız xeyir olsun. Bugün bu vaxtla 9-u may xüsusi qonaqlarımız var və bir-birindən gözəl ifalarla elə bayram abhavalı bir proqram təqdim edəcəyik. Ailənizin televiziyası Xəzər televiziyasında 5-də 5 və başladı bugünün şosu. Və keçid edək anonsa. Görək bugün kimlər var? Ən maraqlı, ən səsküylü qonaqlar yenə 5-də 5-də bir araya gələcək. Ekskluzivlər məkanı 5-də 5-də bu dəfə nələr olacaq? Canım, biraz diqqət et, bir söz açıq qapı məsələmiz var. Sanmısan məni, ya bu əlaqəni, al qələm, əlinə yaz bu əlaqəni. Canlı efirimizdə daha hansı məqamlar yaşanacaq? Bütün bunlar 5-də 5-də, ailənizin Xəzərində. Beləliklə, alqışlarla dəvət edək bugünün qonaqlarını. Elə balacalığından mən onu efirdə gördüm, onda mənim elə heç efirdə yox idim, deyəsiniz, o vaxtlar oxuyanda. İndi bilmirəm yaşı neçədir, amma heç yaşın üstə yaş gəlsə də xarici görkəmi dəyişmir, belə həminkidir. Amil Həsənoğlunu dəvət edirik, xoş gəlib, səfa gətirib. Xoş gəlmisən, Amil. Bugün bayramdır, 9-u may. Bəli. Qələbə günüdür. Bəli. Kefin necədir? Çox yaxşı. Mən də öz adımdan təbrik etmək istəyirəm bütün babalarımızı. Əlbəttə, bu bayram münasibətilə bütün canlarını fəda edən və bizim üçün yaşayan və bizim üçün yaradan, quran bütün babalarımızı, nənələrimizi sağ olmaq istəyirəm. Çünki babalar getdi hərbiyə, nənələr də həyat yoldaşlarının qayıdışını gözləyirdilər səbirsizliklə. Elədir ki, var. Özü də 41-45-in müharibəsində yəqin oxumusunuz, bilirsiniz ki, Azərbaycanın da böyük əməyi olub. Əlbəttə ki. Azərbaycan nefti. Ən böyük də ki, Azərbaycanın sərvəti olan neftimizlə biz öz köməyimizi eləmişik. Etdik, təbii ki. Hətta bununla bağlı çoxlu filmlər çəkilib. Nə qədər, belə deyək, elə babalarımızdan dünyasını orada dəyişənlər oldu və yaralananlar da oldu. Hər dəfə 9 mayı biz qələbə günü kimi qeyd edirik və veteranlar da təbii ki, o günü öz qələbələri kimi qeyd edirlər. Amil, yaşın neçədir səni? 31. 31. Neçə yaşında oxumusam? 10 yaşının böyük səhnədəyəm. 21 ildir. Bəli. Mən biraz səhv elədim. Dedim ki, mən heç efirdə yox idim. Efirdə var idim, radio efirində var idim. Mən yadımdadır ki, var idim. O vaxtlar, amma siz də oxuyurdunuz. Bəli. Niyə yoxsuz efirlərdə son günlər, son vaxtlar? Yoxsa başqa-başqa müqəllər çıxdı? Yox, deyərdim ki, dəvət olunan yerə gedirəm. Heç dəyişməmişsən, qardaş. Doğrudur. Baxaq bir görüntüyə. Görə heç dəyişkənliyi var, Amilin. Oh,
Amil neçə yaşındaydın burada? 10? Burada 12 yaşım var. 12 yaşım var idi artıq. Heç dəyişib yoxsa bir balaca nəsə? Hə? Bir balaca. Dəvət edək ki, o birisi qonaqlarımızı. Bugün özəl qonaqlarımızı çağırmışıq və siz bir ilk dəfə də bizdə iştirak edin. İndiyə qədər? Bəli. Efirdən görmüşdüm, amma həyatda sizinlə görüşməmişdim. Dəvət edək, gözəl avazı, yox, avazı yox, səhv etdim. Gözəl ifaları olacaq, bəlkə də oxutdurduq avazını da eşitdik. Xoş gəlib, səfa gətirib. Fəzail Miskinli, aşığımız xoş gəlib, səfa gətirib. Xoş gəlmişsən, Fəzail. Axşamınız xeyir, Zahar. Çox sağ ol, təşəkkür edirəm, minnətdaram. Ey Allah, babam da olmuşdur qohumlarımızdan müharibədə. Bizim kəndimizin özündən Sovet İttifaqı qəhrəmanı var, Xəlil Haqverdiyev. Nəyimizdən? Bizim kəndimizdən, yəni Gərəbəy rayonunun o miskinli adlanan bir çuturki var, Çaldaş kəndindən. Azərbaycanın Sovet İttifaqı, daha doğrusu bizim Azərbaycandan olan bir neçə deməli bir Sovet İttifaqı qəhrəmanı var. Onlardan da biri Xəlil Haqverdiyevdir. Olma, mən deyən Xəlildir. Biz Xəlil də var idi, mən bilən. Qoy danışım, sən bilmirsən. Deməli, bir Xəlil kişi var imiş, bəlkə elə o Xəlil kişidir. 41-45-in müharibəsindən danışır. Deyir, Xəlil deyir, qulaq asın. Deyir, nemeslər, almanlar, hücuma keçəndə mən almanların paltarını geyinirdim, qaçırdım Rus tərəfə. Urra qışqırırdım, deyir, amma alman dilində qışqırırmış. Deyir, ruslar, deyir, hücuma keçəndə rusların paltarını geyinirdim, almanlara tərəf qışqıra-qışqıra qaçırdım. Belə, iki belə, üç belə, dörd belə günlərin bir gün, deyir, o xəndəkdə, deyir, uzanmışam, fikirə, deyir, qərq olmuşam, deyirəm, bu müharibənin axırı necə olacaq? Bir də, deyir, fırlandım, gördüm ki, yox, deyir, bir əl toxundu mənə, fırlandım, gördüm ki, yolda Hitlerdi. Deyir, yolda Hitler mənə dedi ki, ay Xəlil, yekə kişi səni, sən ya o tərəfə keç, ya bu tərəfə, biz də işimizi bilək. Bəlkə o Xəlildir. O kimsə o deyilən o Xəlil, siz dediyiniz Xəlil yəqin o döyüşçü olmub, yəqin mütrif olub o. Həm Alman tərəfdən hə ola bilsin. Müharibədə çoxsu babamı mən dindirirdim, babam deyirdi ki, belə elədim, elə etdim. Mən sizə bir şey deyim. Belarusiyanın Minsk şəhərində, Belarusiyanın paytaxtı olan Minsk şəhərində Böyük Vətən müharibəsi illərində nə qədər insan, nə qədər əhali qırılıbsa, onlar üçün bir muzey yaradılıb və hansı millətdən nə qədər, hansı ölkədən nə qədər, ümumilikdə 20 milyon insan həlak olub həmin müharibədə. Və həmin bizim o böyük, belə deyək də, o cəsarətli bizim o Azərbaycanın əsl o canında, qanında o Azərbaycanlı qanı axan, döyüşən xalqın bir nümayəndəsi kimi Xəlil Haqverdiyev də, deməli, Belarusiyada Brestdə rəhmətə gedib. Brestdə və Brest qalasında da dəfn olunub. Və o cümlədən Mehdi Hüseynzadədir, sonra Mehdi Quliyev, məsəl üçün bizim Acını bizim rayonumuzun Əzaslanovun özü çoxdur bizim, yəni Sovet qəhrəmanları. Söhbət edəcəyik bugün. Onları da yad etdik və sağ qalanlara da Allah can sağlığı versin. Xoş gəlib, səfa gətirib Eldəniz Məmmədov. Xoş gəlibsə də havası ilə. Ayağı heç yaxşı eləmədi. Xoş gəlmişsən Eldəniz. Baban, nə bilim, əmin, belə müharibədə olub 41-45-in? Harada? Müharibədə 41-45-in. Böyük Vətən müharibəsi. Olublar, təbii ki, olublar. Hansı, kimdir? Dedi, kənddən biri var. Sizin kənddən, qohumlarınızdan yoxdur mu? İndi var, olub. Mənim bir dənə yaxşı keçir, elə bir ki, soruşmadım. Mənim, belə deyək, müəllimim var idi, ibtidaisinin müəllimi, İslam müəllim. Bu yaxınlara dünyasını dəyişdi, o da müharibədə olub. Allah rəhmət etsin. O da danışırdı, müharibə belədir, müharibə bu cürə olub. Yəni, biz görməmişik 45-ci ilin müharibəsini, amma filmlərdə görmüşük. 90-92-ci il müharibələrinin özüm canlı şahidi olmuşam. İnşallah o qələbə günü deyirəm, tezliklə olsun, o günü qeyd edək. Lətifə Soyöz. Belə yazılıb, soy öz. Lətifə, soyu öz. Soyu öz. Soyu öz. Soy öz yox, ha? Yox, soyu öz. Bu nə? Soyu özündən. Soyu özündən, hə, soyu öz.
Ha, bildim. O vaxt olub, ha? Bəli, bəli. Gəl, Nəcəb dəyişmədin? Belə tanıyıb cəmat, xərç çəkmişsən neçə illər, reklam etmişsiniz özünüzü. Xərç çəkməmişəm, şükür Allah. Heç bir zaman komersiya müğənisi olmamışam. Yox, klip sat çəkmişsən. Bəli, bəli, bəli. Ona deyirəm, amma, bəli, əlbəttə ki, buna bəli. Bugün də yaman şıq giymişsiniz. Çox təşəkkürlər, çox sevdiyim proqramlara, çox özəl göstərərək giyinirəm. Gözəl. Bugün də qələbə günüdür həm də. Bəli, bugün qələbə günüdür, ürəkdən təbrik edirəm, xüsusən nənəmi təbrik edirəm. Bu yana çox xüsusi bayramdır. Neçə yaş var nənənin? Nənəmin 87 yaşı var. Müharibəni görüb. Müharibəni görüb. Babam bəs? Bəli, babamı... Dünyasını dəyişib. Bəli, dünyasını çoxdan dəyişib. Allah rəhmət eləsin bütün dünyasını dəyişən insanların. Ona görə bu yana çox xüsusi bayramdır. Onu da ürəkdən təbrik edirəm. Adı nənənin? Elmira. Elmira nənə, üzündən gözündən öpürəm. Çox təşəkkür edirəm. Gülü qoyacam oraya, Edelweiss-dən çiçəyi. Ay, çox təşəkkürlər, çox sağ olun. İndi gələcək rəqs. Rəqs qrupu. Kimdir? Crazy Eyes rəqs qrupu. Sizin proqramınızda da tez-tez olurlar. Olublar, aha. Buyurun, siz yerinizi alın, onlar da gələcəklər. Beləliklə, Lətfə xanıma alqışlar, gürültülü alqışlar olsun. Gözəl. Təşəkkürlər. Ümumiyyətlə, bugündən elan verəcəm, elə 5-də 5-də xoşuma gəlir. Rəqs edə bilən, əyləşin. Bəli. Gözəl qızlar, bəylər, əgər varsa, 5-də 5 rəqs qrupu yaradaq. Qoy elə gələn müğənnilərimizin də ətrafında, daha xərç çəkməyin. Ay, nə gör. Vallahi, elə ətrafınızda oynasınlar. Amma çox maraqlı bir şey olur. Milli ruhda da olacaq, belə də olacaq. Lətfə xanım, buna yəni bir rəqs qurmusunuz bu ifaya görə, məhz?
Bəli, bəli, rəqs qurulub. Bayaq söz atdın, dedin ki, mən nə müğənnilərdən deyiləm. Demə heç bir zaman kommersiya müğənnilərdən deyilsiz. Şükür Allaha. Müğənni var. Studiya müğənnisi, müğənni var sonra. Müğənni var, səhnə müğənnisi. Aha, toy müğənnisi. Yəni toy siz hansı müğənnilərdənsiz? Mən səhnədən birinci başlamışam. Səhnə müğənnisi, ha? Yəni İndi sizləri burada... Yox, sadəcə olaraq sözünüzə. Gəlin, mən sizə belə bir şey deyim. Bilirsiniz, bugün səhnədə də pis ifaçılar var. Aha. Toyda çox gözəl ifaçılar var. Eyni şey də var ki, toyda da çox pis ifaçılar var. Səhnədə, yəni tam əksi olur. Başa düşdüm. Yəni, gəlin, belə deyək. Azərbaycanda bizdə, ümumiyyətcə, hər bir müğənninin bir tək çıxış yolu var pul qazanmaq üçün, toy biznesi. Başqa konsert biznesi bizdə hələ ki... Samat bilir hansı müğənni yaxşıdır, hansı müğənni sevilir. Onsuz da yəni, həqiqətən bilirlər, doğrudan. Amir qardaş, məclislərə sə, tədbirlərə sə də belə görsənmirsən, yoxsa? Niyə? Görünürsünüz. Evləndiniz? Yox hələ. Ha, neçə yaş oldu? 31. Operatorumuz da hələ evlənməyib. 33-dür onda. Hələ 33-ə qədər yəni, var. İnşallah. Hası? Xəbərin var? Sənin harada xəbərin var? Yalandan. Toyun da özü bu. Dəqiq. Akşam ben bu bilir biz bilmirik. Ha bak evlendin kardeş. Evlenmedi. Ya evlenecek. Hala evlenecek. Sensiz toy olar. Toy özünü aparırsın. Yaza dedik. Yaza da mümkün yoktu. Yayda da inanmıram. Fəsar kardeş. Hacan. Yada düşür evde bir ağız okudun. Tərpənmə olmadı qardaş ondan sonra. Nə mənada? Oxu biraz həm ifa et, həm oxu belə həm zar açığı. Mən efirdə filanda oxumamışam. Yəni amma hazırlaş. Sadəcə olaraq, yox, hazırlaş nə mənada? Bilirsən nədir? Bu oxumaq üçün yəni hardasa çox elə də zil bir səs lazım deyil. Belə kiçik bir səsin olsun, ancaq şirin səsin olsun. Sadəcə mən müğənnə deyiləm. Ona görə də sən xahiş elədim verilişdə o vaxtı. Üstünə olsun, bəlkə bir 10 il keçib. Hə, çox 10 il keçib. Evdə oxudum, sənin də xoşuna gəldi. Geçən oxumuşdunuz. Bir şirin bir aşıq musiqisi sən oxudum. Sən oxumayanlar çoxdur, yəni həm müşahidə edir. Kimlər? Aşıq Azər, siz, sonra kim var? Var, var, uşaqlardan var. Yaxşı sənətkarlardan. Sənətkarlardan. Akşin, aşıq, sağ ol, Akşin. Akşin aşıq, aha, sonra. Əslində zar, bilirsin nətərdir, mən bir şey deyim. Bu, Allah birini verəndə birini vermir. Birini verəndə birini vermir, ancaq bir şey var ki, ifaçı, ifaçı. Allah ilə ilə ikisini də vermir. İfaçılıqdan gedir də, instrumentalistlər. Bu, oxumağı da gözəl bilməlidir, söhbət yolundan gedir. Ola bilsin, səsi yoxdur, ancaq oxumağı da gözəl bilir. Onda belə çıxır ki, oxumağı bilmirsə, istənilən bir xanəndə istənilən bir aşıq onu aldada bilər, istənilən bir havada. Oxumaq zamanı, məsəl üçün, tar keman trio da xanəndəni müşahidə edir. Mən düşünürəm ki, bəlkə xanəndədən daha çox muğamı gözəl bilməlidir. Mükəmməl bilməlidir ki, o bu nədir, xanəndəni müşahidə edə bilsin. Ona görə də biz hər halda İncəsənət Universitetində, Boydan Universitetdə pedaqoq kimi fəaliyyət göstəririksə, biz o təbii ki, o tələbələrə... Xeyr, həm oxu ifaçılığından biz onlara dəstəyirik. Şərt deyil ki, zil səslə oxuyasınız. Bəmlə başa salırsınız. Bəmlə falan kifayət qədər, yəni İldəniz qardaşımız başa özü... Başa düşdü. Amir, qardaş, səndən bir ifa istəyəcəm. Bir görək nə... Görkəmin dəyişmir, görək səsin necə, dəyişib yoxsa yox. Nə oxuyacaqsan? Sizin təqdinizlə oxuyacam. Bir o hərəkətli ifa. Hə, şux dediniz, buyur, buyur. Sensiz
Həsən oğlu, çox sağ ol, Amil. Sağ ol. Amil, çox müəllimlər heç o vaxtlar efirdə yox idi, amma sən tanınırdın doğrudan da. Bəli, o vaxt üçün. O vaxt üçün özü də çətin idi efirə çıxmaq, tanınmaq. Hər adamı efirə buraxmırdılar. Həm mahnı seçimi olmalı idi düzgün, həm... Və niyə ara verdiniz bu qədər? Bilirsiniz... Nə ilə məşğul oldunuz, başqa iş? Məşğul olmaq deyəndə ki, mən əslində 9 ildir ki, Daxili İşlər Nazirliyinin, Daxili Qoşunlarının hərbi orkestrində çalışıram. Və o müddət ərzində mən bir çox müsabiqələrdə iştirak eləmişəm, amma o efirdən uzaqlaşmağım 2 il oldu ki, mən sustum. Niyə? Çünki həkimlər icazə vermirdilər. Ha, oxumağa. Bəli, bilirsiniz ki, yaş dəyişmə dövrü olur, hər bir cavan olanda daha çox bilinir o. Keçid dövründə həkimlərin təkidi ilə mən 2 il oxumamışam. Həkimlərin nəzarətində olmuşam və sonra yavaş-yavaş... Ali təhsil sən konservatoriya? Konservatoriya bitirmişəm, bəli. Aha, müəllimlərin kim olur? Rumiyyə xanım Kərimova, professor Azərbaycan Respublikasının əmək tərəfisidir. Muğam oxumağın da olar. Muğam oxumam demərim ki, qardaşım qədər, eləriz qədər. Amma bir balaca da olsa ola bilər. O heç, o, ümumiyyətlə, mən Azərbaycanlıyam, mənim qanımda damarlarımdan əlbəttə ki, Azərbaycan musiqisi axır. Düzdür, baxmayaraq ki, mən konservatoriyanın kamera sinifini bitirmişəm, kamera ifaçılığı və Azərbaycan musiqisini, ümumiyyətlə, muğamı daha çox sevirəm. Yox, qəsər bilmirəm. Onda xırda bir nəsə, bizdə həmişə nəsə yeniliklər olur. Nəsə eləmək lazımdır. Xırda bir balaz oxuyardım. Ha, mikrofonla. Ha, götür mikrofonu. Canlı görək. Bayaq çıraz verir. Heç nə demək? İlk dəfədir ki, mən. İlk dəfədir. Ümumiyyətcə efirdə muğamdan bir parça etmirəm. Biz də ilk dəfədə istəyirik. Qonşuluqda bir yar vardır Gözəllikdə ilk bardır Anasından gizli mənə Anasından gizli mənə Söz verib aldatdı məni Yar, yaman aldatdı məni Anasından gizli mənə Söz verib aldatdı məni Yaman aldatdı məni Olamir, sağ ol. Musiqə də göstəriş verdin, ha? Akşinan san bunlar. Dedim buradan... O tanalığı vermək lazımdır kökü, ona görə. Amildi, Beşikdə ilə oxuyurdu. Verişimiz davam edir və əziz televiziya tamaşaçıları, bugün gözəl qonaqlarımız, fərqli qonaqlarımızı dəvət etmişik. Hər dəfə eyni-eyni yazırsınız, filan kəsi nə qədər efirdə görmək, bir dəfə də Amili görək, bir dəfə də Lətfə xanımı görək, hə? İndi elinə nəsə həmişə var efirdə, bütün günü. Sənin neçə? Nətə oturub vaxtları hesablayırsan? Sən mənim zanım verirsən, bax bugün birinci gündür.
Allahımız bu gün ikinci günü, bu üçüncü gün çağırmadı. Zaur, Allah haqqı heç kimə də demirəm məni çağırıb. Bəs sən 3 aydı yoxam 5-də 5-də. Təxmini fikirləşirəm çox. Elədir. Olar o qədər. Amma heç kimə də demirəm. Demək lazım. Desən yaxşı onda eldəniz olmazsa ki sən. Hamısı sağ olsun ki çağırırlar. Sən gözəl xanəndəsən qardaş. Gözəl mahnılar təqdim edəcəksən. Buyur mikrofonu. Oxu. Hə canlı canlı yoxsa bir dənə Təbriz tezdən. Ona görə mən 3 aydan bir çağırıram səni. Yaxşı. Ona görə 3 aydan bir çağırıram. Canlı. Qardaş, sən də gələcəksən, fonoqram oxuyacaqsan. Səsin var, maşallah. Dağlar oğlusan, qardaş. Gözəl-gözəl mahnılar təqdim et. Yox, fonoqrama nədir? Ayıb olar. Baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir fəaliyyət göstərir. Keyfiyyəti ilə xalqımızın rəğbətini qazanan Metak plastik borları alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin həm tikinti bazarında, həm dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkətin istehsal etdiyi bütün məhsullara bəyan edim ki, 50 zəmanət verir və Metak reklam deyil, sözün düzünü söyləyir. Faba təşəkkürlər. İnnovativ üsullarla hazırlanan premium keyfiyyətli yüksək yapışma gücünə və örtücülüyünə malik çöl şəraitinə, günəş şüalarına, suya qarşı davamlı, tənəffüs edə bilən, asan tətbiq edilən zərbə və zızılmalara qarşı dözümlüdür. Hər fəsəldə də asanlıqla tətbiq edilir. Və ekoloji təmizdir, ətraf mühitin dostudur. Ən gözəl boya Fabdır. Edilmək belə təşəkkürümüzü bildirək. Evini yeniləyənlərə, yeni ailə quranlara şad bir xəbər. Mağaza-mağaza gəzməyə köhnə mebeli axtarmaq lazım deyil. Artıq Azərbaycanda ən böyük mebel mərkəzi Edel Mebel sizin ixtiyarınızda. 6 mərtəbə 40 tanınmış firma, 20 min kvadrat sahəsi olan Edel Mebel mərkəzi minə yaxın yepyeni hər büdcəyə uyğun qonaq, yataq, otaq, yumuşaq, gənc otağı, bu cürə mebellər, mətbəx mebelləri sizin ixtiyarınıza təqdim edir. Xoşbəxt ailə Edel Mebel ilə olar. Qaracaya təşəkkürümüzü bildirək. Qaracadan möhtəşəm bahar kampaniyası başladı. 400 manatlıq alış-veriş edən Qaracada mikser, blender, doğrayıcı və ya elektrik cevzəsi hədiyə. 600 manatlıq alış-veriş edən kəsə isə toster hədiyə. 1000 manatlıq alış-veriş edən kəsə Maxis şirkətinə hədiyə və nəhayət 2000 manatlıq alış-veriş edən mətbəx kombayni hədiyə. Daha nə lazımdır? Cehiz tam düzəldi. Çünki bu Qaracadır. Qaraca. Paylaşacağımız çox şey var. Sıradakı sponsorumuz Berlindir. Berlin Alman məhsulları artıq gözünüz aydın olsun. Neçə aydır ki Bakıda. Hörmətli tamaşaçılar, gördüyünüz kimi hal-hazırda bir çəkiliş heyəti ilə Berlindəyik. Siz elə bildiniz, mən Almaniyadayam. Xeyr, mən Sədrək Ticarət Mərkəzində yerləşən Berlin mağazasındayam. Birbaşa Almaniyadan gələn təmizlik vasitələrini, yuyucu tozları, şampunları, saç maskalarını, duş gellərini, müxtəlif kremləri məhz Sədrək Ticarət Mərkəzində yerləşən Berlin mağazasından əldə edə bilərsiniz. Nəyə görə Berlin? Bizim mağazamız Almaniyanın Dali zavodunun rəsmi distributorudur. Bizim məhsullar məhz Almaniyadan gətirilir. Yeni çeşidlərimizlə tanış olmağa tələsin. Qiymətlərimiz topdan satış qiymətləridir. Burada baxım və təmizlik üçün hər şey var. Əsl Alman keyfiyyəti Berlin mağazasında. Keyfiyyətli məktəb ləvazimatlarını Oyal mağazalarından əldə edə bilərsiniz. Oyalda da artıq selfie yarışması başladı. Əziz valideynlər, uşaqlarınız üçün Oyaldan almışsınız çanta, dəftər, qələm. Hansı bir məhsulu götürürsünüz, ailəliklə bir qəşəng şəkil çəkdirirsiniz, göndərirsiniz Oyalın Instagram səhifəsinə və orada seçiləcək 5 qalib müəyyən olunacaq. Patron tubları. Hər zaman yeniliklərə imza atan Patron şirkəti yenə də alıcıları sevindirir və təəccübləndirir. Azərbaycanda ilk dəfə ən son texnologiyalar ərsəyə gələn dəniz duzu dadı qabığı duzlanmada ləpənin birbaşa özünün duzlanması ilə hazırlanan 4D Patron tumu artıq satışdadır. Dadı damağınızdan getməyəcək yeni tumları marketlərdən əldə edə bilərsiniz. 4D, yəni dəniz duzu dadı daxilində olan tumdur. Bəyan edim ki, dəyərli televiziya tamaşaçıları, Şapluz rayonunun Keçili kəndində Çınqıl bulağından 3 kilometr məsafədə yerləşən müasir zavodda əl dəymədən qablaşdırılan, İran yolu ilə Bakıya gətirilib çıxarılan bu su. Azərbaycanda, Türkiyədə, İranda, İsraildə bir çox Avropa ölkələrinin laboratoriyalarında analiz olunmuş, ideal keyfiyyəti ilə təsdiqlənmişdir. Su içildikdə ağırlıq yaratmıq, ərp yaratmıq, qanadalıqda susluğu tez aradan qaldırır və həzm prosesini sürətləndirir, maddələrin mübadiləsini tənzimləyir. Şirkət əsasən evlərə xidmət göstərir. Siz zəng edin, suyunuzu birbaşa zavoddan evinizə çatdıraq. Çınqılı dağlardan evinizə. Təşəkkürümüzü bildirək sonuncu sponsorlarımıza, onun adı isə kəndimizdir, kənd məhsulları bazarı.
və ünvan 20 yanvar metrosu çıxışının yanı, şəhər ticarət mərkəzinin yanı. Əlaqə nömrəni ekrandan görürsünüz. Kənd meyvələrini başqa yerə gedib almaq lazım deyil. Kəndimiz bazarına gedin. Əlaqə nömrələrinə görə təzə təravətli tərəvəzləri də oradan ala bilərsiniz. Və belə bir şəraiti bizə yaratdıqlarına görə kəndimiz kənd məhsullarına bu bazara təşəkkürümüzü bildirək. Şəhər ticarət mərkəzi. Ünvan 20 yanvar metrosunun çıxışı əlaqə nömrəni də görürsünüz. Uşaqlarınız üçün, ailəniz üçün, xanımınız üçün, özünüz üçün, hörmətli bəylər, nə istəyirsinizsə geyim, gecim, özü də brendlər, münasib qiymətlər, çox da baha deyil. Bütün bunların hamısı şəhər ticarət mərkəzində. Təşəkkürlər bütün sponsorlarımıza. Hə? Canlı, canlı, hamı da istəyir canlı. Eldəni, canlı oxu, hər həftə buradasan. Hər həftə buradasan, valla. Tamaşaçılarımız, gördün, tamaşaçılarımız da onu istəyir ki, efir canlı gedirsə, gələn qonaqlarımız da canlı oxusun, əgər yəni, imkan varsa da, ansambl varsa da. İndi Lətifə xanımın oxu tərzi, janrı başqadır, amma indi xalq mahnılarını, gözəl ifaları təbii ki, Eldəniz qardaşımız oxuyacaq. Siz də eşidəcəksiniz. Zaur Kamal, bitiş hərflərlə Instagrama öz fikirlərinizi yaza bilərsiniz. Bugünkü qonaqlarımız barədə xoş istək arzularınız varsa. Buyur, Eldəniz. Gözlərim hər axşam axtarır səni. Ürəyim yollardan qayıtmır elə. Sənsiz dalğalarda tanımır məni. Neyləyim ürəyim heç yatmır elə. Payız gəldi, uçdu getdi. Quşlar, sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, qərib oldu dəniz. Bu dənizin gözü yaşlı sənsiz yar. Bu dənizin gözü yaşlı sənsiz. Yarpaq pıçıltısı sənin səsindir. Gecələr zil qara gözündən qalır. Bu şirin xatirə mənim bəsimdir. Payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax yağdı yağışlar. Payız gəldi, qərib oldu dəniz. Bu dənizin gözü yaşlı sənsiz yar. Bu dənizin gözü yaşlı sənsiz. Hər ikimiz bilə bilə nədən qalxdıq birdən zilə. Göz yaşımız dönüb selə. İndi günah nə səndədir, nə məndə. Hər ikimiz bilə, bilə nədən qalxdıq birdən zilə. Göz yaşımız dönüb selə. İndi günah nə səndədir, nə məndə. Sən tədir nə məndə, güneylərdə hələ nərdir.
ikimiz eşkin qulu Həm yaş olub, həm də quru İndi günah nə səndədir, nə məndə Aydaların sudan duru Hər ikimiz eşkin qulu Həm yaş olub, həm də quru İndi günah nə səndədir, nə məndə Qalmır, qalmır dostlarından geri Qalmır, görəndə çətinlikləri Bax belə oğlandır Sırabi Əhməd Bax belə oğlandır Sırabi Əhməd Bax belə oğlandır Döyüşçü Əhməd Ey, Bax belə oğlandır Döyüşçü Əhməd Sənin ürəyin doluymuş, üç mahnı Birini doxu Vallaha, gəlsin Yox, mən icazə verirəm, oxu. Yox, oxu. Valla yox, verəcəm. Yar sarılım belinə, tumar çəkim telinə, sən ayrılık sözünü gətirmə heç dilinə. Yar sarılım belinə, tumar çəkim Sən ayrılık sözünü getirme hiç diline Sən ayrılık sözünü getirme hiç diline Sən ayrılık sözünü getirme hiç diline Əzizim bir danəsən, sədəf səndir danəsən
Birin doxu otur sonra, muğam. Sağ ol, Eldəniz, çox sağ ol, qardaş. Niyə bir təqdim eləyəcəyik elə mahnıların hamısını, valla. Mən gözləyirdim ki, muğam eləyəsən, elə hamısını. Amil gəlib də bura, oxuyacaq gözəl. İndi Amili muğam oxuduraq, bütün. Bilirsən ki, mən qorxan deyiləm muğamdan. Hər səfkidə oxuyursan. Nə bilim, belə mahnılarda oxuyaram. Tası, biraz istədim, şən əhvarda, o vaxtı... Müharibədə şey olub da, nə olub? Çox qəmgin oxumaq istəmirəm. Babalarımız, dədələrimiz orada qələbə ruhu yaratdı da. Şəhid olublar. Bir deyil, Dəniz Bey, görürsünüz, 3 ayda bir efirə gəlməyə avantajı onlardır ki, 4 dənə mahnı da alırdı. Sən uzaq oturdun, gəlib tərəfdə oturaydın yanımda, uzaq oturmusan? Oturum da, nə problem? Efirə baxırlar, ha? O baxsınlar, heç nə olmaz. Ha? Biri səni kimi xanım. Lətfə xanım, mən çox istəyirəm sənətin də. Çox oradan səsi də gözəl səsi var. Bir oxuyanda Amil qardaşıma deyim ki, çox gözəl səsi var. İlk çıxan gündən ümumiyyətlə yaxşı ifaçılar var. Ürəyin açılıb bu gün, deyil. Yox, doğrudan yaxşı ifa... O səs əla olanda hamı bilir ki, səs əladır. Bir yaxşı, siz yaxşı vurguladınız ki, xalqın gözü tərəzidir, xalq görür. Bilir. İnandırım sizi, Tünzalə xanım o vaxtı birinci dəfə kameranın verilişində çıxdı. Bir axşam rüyada görüşə çıxdı. O mahnını oxuyan kimi and olsun Allah'a mən deyirəm ki, tutacaq. Bu qız dağıdacaq Azərbaycanı bu oxumağı ilə, doğrudan. Allah'a şükür, Tünzalə xanım gör, harda dindi. İndi inşallah Lətif xanımda çox gözəl səsi var. Çox təşəkkür. Çox gözəl çox səsi var. Ən yüksək zirvələrdə olar inşallah. Çox təşəkkürlər. Sonra. Heç, yaman belə. Amil, pedagoji fəaliyyət nə cür göstərmədin sən? 32 yaşın var qardaş, gərək müəllimliyin də ola. İnşallah, sizində təklif var. Təmbəlsən sən, təmbəl. Yox, təmbəl olmağını təmbələm. Aysa, boynu val. Xarakterdən təmbələm. Amma təklif var, əslində iki dəfə təklif almışam musiqi məktəblərində müəllim kimi fəaliyyətə. Amma hələ ki, biraz cavanlıqdır da. Cavanlıqdır da qocalırsan, 32 yaşın var artıq. Mən də özüm üçün bu həyatda. Bütün şəraiti özüm üçün qurmuşam. Yəni, özündür. Bəli. Evimizi meyvə almışam, avtomobil almışam, işləyirəm. Nə bilim, hörmətimiz var. İndi bir dənə qalıb evlənmək. Evlənmək, ancaq ən çətin odur ha, evlənmək. Ən çətin odur ha, inşallah. Neçə şəxs Samil evdə? İki. Bir qardaş, bir qardaş. Bir qardaşım var. Ata-ananız nə işinlə məşğuldur? Evdar, anam evdar qadındır, atam da ki, hələ ki... Niyə şey işləmir? İşləmir. Evə ailəsiz baxırsınız da. Demək olar ki, bəli. Hmm. Mən və qardaşım. Maşallah. Fəzal Yaman, evlilikdən yanıqlı danışdın qardaş. Yox, əslində mən düz dedim. Maşın almağa nə var, ev almağa nə var, pulun var, gedirsən, baxırsan, ev xoşuna gəlir, alırsan. Çətindir qardaş evlənmək. Ancaq evlənmək elə bir şeydir ki, bu kəsilməmiş qarpızdır. Ay, sağ ol. Hə, ona görə də sən qorumayın, mən də gec evlənmişəm. Kağıt çıxacaq, ciddi çıxacaq, yaxdır yox, biraz gec olanda, biraz həyat təcrübən də artır. Yaxşını pisdən ayıra bilirsən və düzgün baxırsan. Ona görə də bir uzaq başı, Amir, həqiqətən bir qədər. İki il vaxtım var. Ailələr verilişinə baxırsınız. 9-u may qələbə günü gəldi ki, qonağımız isə Fəzayir. Tez evlənənlə deyir, tez duran. Udur, onu bil, Amir. Yox, mən razı deyiləm ki, 22 yaşında, 17 yaşında evləndirəsən. Yox, mən 23 yaşımda evlənmişəm. Allaha şükür, sənin qismətin bəxtin gətirib öldəniz. 17 yaşında nə qanır o ailə saxlamağın qədrini nə bilir? Kim? 17 yaşında evlənən. 17 yaşında mən bütün gün işləyirdim, pul qazanırdım, zavr. Sən qoçaq olansan o heç. Valla. Yəni, tez evlənmək, valla ziyanı yox. Fəzal, götür sazı. Məclisimizə daha çox bir gözəl bir rəng qat. Sular içməlidir, ba, Naxçıvandan, birbaşa Çınqıllı, bulaq suyu dağlardan gəlir. Thank you.
Çox sağ ol Fəzail. Gözəl ifa. Deyirəm Aslan, Allah rəhmət etsin. Aslan İlyasov sağ olanda niyə onun bu ifalarını ifa etmirdilər? Dünyasını dəyişəndən sonra ifa etdilər hamısı. Elədir də bəs. Niyə elədi Eldəniz? Ona görə də adam ölmək istəyir ki, öləndən sonra adam. Onu kimsə demişdi. Halil müəllim demişdi. Allah rəhmət etsin. Doğrudan sonra yaddan düşdü. Sağlığında heç kim müşayiət etmədi. Nə hamı bu ifanı? Burada çalğısında Aslan müəllimin çalğısı o mahnılarla yox idi. Var idi. O var idi. Oxşardı nə bəcəm də. Hə, o ikinci ştrix elədiyim o belə deyək də. Rəhmətlik Nizami Rəmzinin hansı ki o yaratdığı görəsən dünyaya nöş gəlib insan. Onu da bizim Allah ona da rəhmət eləsin. Bizim böyük sənətkarımız Məmməd Bağır Bağırzadə də rəhmət. Aslandan da var idi deyəsən? Aslandan da vardı. İkinci istəki var idi. Ha. Da la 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 la. Belə bir şeydir ki, ay zarquzu kəsin. Bu musiqi canlı bir ifa ilə bir şeydir ki, bəzən bir də görürsən, fikirləşirsən ki, məsəl üçün çıxış eləyəndə, ifa eləyəndə konkret qarşına məqsəd qoyursan ki, bunu ifa eləyəcəm. Ancaq ora çıxandan sonra bu hava başqa dəyişir. Olur, başqa olur, doğrudur, düzdür. Yenə də xanımı dinləyək, gözəl bir ifa eşidək. Amma belə elə ki, mən sponsor haqqında məlumata keçir edim, sonra Lətfə xanımdan növbəti ikinci ifa təqdim olunacaq. Beləliklə, baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir fəaliyyət göstərir, keyfiyyəti ilə xalqımızın rəğbətini qazanan Metak plastik borları Alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin həm tikinti bazarında, həm dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkətin istehsal etdiyi bütün məhsullara bəyan edim ki, zəmanət verir və Metak reklam deyil, sözün düzünü söylüyor. FABA təşəkkürlər, innovativ üsullarla hazırlanan premium keyfiyyətli yüksək yapışma gücünə və örtücülüyünə malik çöl şəraitinə, günəş şüalarına, suya qarşı davamlı, tənəffüs edə bilən, asan tətbiq edilən zərbə və zızılmalara qarşı dözümlüdür. Hər fəsədə də asanlıqla tətbiq edilir və ekoloji təmizdir, ətraf mühitin dostudur. Ən gözəl boya FAB-dır. Edilmək belə təşəkkürümüzü bildirək. Evini yeniləyənlərə, yeni ailə quranlara şad bir xəbər. Mağaza-mağaza gəzməyə, köhnə mebeli axtarmaq lazım deyil. Artıq Azərbaycanda ən böyük mebel mərkəzi Edilmək belə sizin ixtiyarınızda. 6 mərtəbə 40 tanınmış firma, 20.000 kvadrat sahəsi olan Edilmək belə mərkəzi minə yaxın yepyeni hər büdcəyə uyğun qonaq, yataq, otaq, yumuşaq gənc otağı, bu cürə mebellər, mətbəx mebelləri sizin ixtiyarınıza təqdim edir. Xoşbəxt ailə Edil mebelilə olar. Qaracaya təşəkkürümüzü bildirək. Qaracadan möhtəşəm bahar kampaniyası başladı. 400 manatlıq alış-veriş edən Qaracada mikser, blender, doğrayıcı və ya elektrik cevzəsi hədiyə. 600 manatlıq alış-veriş edən kəsə isə toster hədiyə. 1000 manatlıq alış-veriş edən kəsə Maxis şirkətinə hədiyə və nəhayət 2000 manatlıq alış-veriş edən mətbəx kombayni hədiyə. Daha nə lazımdır? Cehiz tam düzəldi. Çünki bu Qaracadır. Qaraca, paylaşacağımız çox şey var. Sıradakı sponsorumuz Berlindir. Berlin Alman məhsulları artıq gözünüz aydın olsun. Neçə aydır ki Bakıda. Hörmətli tamaşaçılar, gördüyünüz kimi hal-hazırda bir çəkiliş heyəti ilə Berlindəyik. Siz elə bildiniz, mən Almaniyadayam. Xeyr, mən Sədərək Ticarət Mərkəzində yerləşən Berlin mağazasındayam. Birbaşa Almaniyadan gələn təmizlik vasitələrini, yuyucu tozları, şampunları, saç maskalarını, duş gellərini, müxtəlif kremləri məhz Sədərək Ticarət Mərkəzində yerləşən Berlin mağazasından əldə edə bilərsiniz. Nəyə görə Berlin? Bizim mağazamız Almaniyanın Dalia zavodunun rəsmi distributorudur. Bizim məhsullar məhz Almaniyadan gətirilir. Yeni çeşidlərimizlə tanış olmağa tələsin. Qiymətlərimiz topdan satış qiymətləridir. Burada baxım və təmizlik üçün hər şey var. Əsl Alman keyfiyyəti Berlin mağazasında. Keyfiyyətli məktəb ləvazimatlarını Oyal mağazalarından əldə edə bilərsiniz. Oyalda da artıq selfie yarışması başladı. Əziz valideynlər, uşaqlarınız üçün Oyaldan almışsınız çanta, dəftər, qələm. Hansı bir məhsulunu götürürsünüz, ailəliklə bir qəşəng şəkil çəkdirirsiniz, göndərirsiniz Oyalın Instagram səhifəsinə və orada seçiləcək 5 qalib müəyyən olunacaq. Patron tubları. Hər zaman yeniliklərə imza atan Patron şirkəti yeni dalıcıları sevindirir və təəccübləndirir. Azərbaycanda ilk dəfə ən son texnologiyalar ərsəyə gələn dəniz duzu dadı qabığı duzlanmada ləpənin birbaşa özünün duzlanması ilə hazırlanan 4D Patron tumu artıq satışdadır. Dadı damağınızdan getməyəcək yeni tumları marketlərdən əldə edə bilərsiniz. 4D, yəni dəniz duzu dadı daxilində olan tumdur. Bəyan edim ki, dəyərli televiziya tamaşaçıları, Şapuz rayonunun Keçili kəndində Çınqıl bulağından 3 kilometr məsafədə yerləşən müasir zavodda əldəymədən qablaşdırılan
İran yolu ilə Bakıya gətirilib çıxarılan bu su. Azərbaycanda, Türkiyədə, İranda, İsraildə bir çox Avropa ölkələrinin laboratoriyalarında analiz olunmuş, ideal keyfiyyəti ilə təsdiqlənmişdir. Su içildikdə ağırlıq yaratmıq, ərp yaratmıq, qanadalıqda susluğu tez aradan qaldırır və həzm prosesini sürətləndirir, maddələr mübadiləsini tənzimləyir. Şirkət əsasən evlərə xidmət göstərir. Siz zəng edin, suyunuzu birbaşa zavoddan evinizə çatdıraq. Çınqılı dağlardan evinizə. Təşəkkürümüzü bildirək sonuncu sponsorlarımıza. Onun adı isə kəndimizdir. Kənd məhsulları bazarı. Və ünvan 20 yanvar metrosu çıxışının yanı, şəhər ticarət mərkəzinin yanı. Əlaqə nömrəni ekrandan görürsünüz. Kənd meyvələrini başqa yerə gedib almaq lazım deyil. Kəndimiz bazarına gedin. Əlaqə nömrələrinə görə təzə təravətli tərəvəzləri də oradan ala bilərsiniz. Və belə bir şəraiti bizə yaratdıqlarına görə kəndimiz kənd məhsullarına bu bazara təşəkkürümüzü bildirək. Şəhər ticarət mərkəzi. Ünvan 20 yanvar metrosunun çıxışı əlaqə nömrəndə görürsüz. Uşaqlarınız üçün, ailəniz üçün, xanımınız üçün, özünüz üçün, hörmətli bəylər, nə istəyirsinizsə geyim, gecim, özü də brendlər, münasib qiymətlər, çox da baha deyil. Bütün bunların hamısı şəhər ticarət mərkəzində. Təşəkkürlər bütün sponsorlarımıza.
Sağ ol Lətifə. Təşəkkürlər. Yeni mahnımızdır. Hı-hı. Musiqisi Vüqar Hüseynovun. Rəqs lazımdır sənin yanında, sağında, solunda. 5-10 dənə. Artıq hazırdır rəqs. Hə? Daha genişləndirəcəyik bizim. Sən Efrət çağıracam ayda 10 acığına bir dəfə. Ayda bir dəfə. 3 dəfə onu, bir dəfə. O 3 dənə gələndə mahnı oxuyur ona görə. Ayda bir dəfə çağırın, həvəslənim elə bir şov. Ayda bir dəfə çağıracam, 5 nəfər yanında oğlan qızı oynasınlar. Olsun, olsun. 5 dəfə, 15 nəfərlə gəlir inşallah. Çox möhtəşəm bir şeylə inşallah. Kliplərin də var ha? Bir... Klip də var. İndi hal-hazırda yeni bir klip çəkilir. Pusula çox gözəl klip olacaq. Çox əmək verilir. Anar Hüseynov çəkəcək. İnşallah dizaynerimiz Renat Ramazandır. Çox gözəl. Kimlərlə işləyirsən? Kimlərdən alırsınız mahnıları? Güney Sərdar qızının mahnısıdır. Hal-hazırda Türkiyədədir. Türkiyənin çox ünlü mahnı müğənniləri hal-hazırda ifa edir. Bizim Azərbaycanlı qızın mahnılarını. Pusula onun mahnısıdır. Ona inşallah klip çəkiləcək. Daha üst, daha canlı oxumağın necədir? Mənim üçün çox maraqlıdır. Canlı oxumağım Azərbaycan Dövlət Filarmoniyasının solistiyəm. Çox gözəl konsertlərimiz olur. Aa, bizim orada simfonik orkestrlə, xalq çalğı alətləri orkestrlə, yəni Ariyasa da oxuya bilirsiniz? Ağa verdim əlimə, bəli. Ariya oxuya bilirsiniz Ariya? Bəli, bəli. Məsələn, xırda biraz. Xırda biraz, inşallah mən gələn dəfə... Səsim biraz yerində deyil. Sesimdə bir problem var, mən gələndə də söyləmişdim, hətta amil növə danışdım ki... Filarmoniyanın solistisənsə, məncə problem olmaz. Yox, problem ondadır ki... Hə, milli bir şey yoxu, yaxşı. Problem ondadır ki, mən valla xəstə gəlmişəm proqrama, valla. Köçələrə su səmmişəm Küçələrə su səmmişəm Yar gələndə toz olmasın Yar gələndə toz olmasın Elə gəlsin, elə getsin Elə gəlsin Gözəl idi, hər şey gözəl idi. Tamaşaçılarımız da bilmək istəyirdi, bu belə mahnıları oxuyursa görək canlı oxumağın necədir. İnşallah necədi. Gəlin bir... Da qəşəng oxudum da lazım deyil, heç nə. Narahat idim. Qəşəng idi. Amma belə bir şey eləyərik, inşallah gələn dəfə. Yaxşı, ayda iki dəfə. Ayda iki dəfə, aha. Sizə canlı çox amma gözəl. Amma rəqs qrupu da olacaq. Elə bizim ansambl bərabər, aha. Biraz da rock qatarıq. Onu da bacarıq. Çox maraqlı bir şey eləyərik burada. İnşallah. Yavaş-yavaş proqramımızın sonuna gəlib çatırıq. Necə başladı, necə qutardı? Valla özüm də inanmadım. Tez bir zamanda yekunlaşdırırıq efirimizi. 5-də 5-ə baxdınız ailənizin televiziyası Xəzər televiziyasında. Amir, gəl qardaş. Oxu, bir yekun var, vur. Görüşmək ümidi ilə deyirəm. Delonda salamat qalın. Ürəyimdə nə arzu, nə kam qalıb Sənli xoşbəxt günlərim arxada qaldı Neynəyək amansız fələk ayırdı Məni səndən alıb getdi o gözlər Ürəyimdə nə arzu, nə kam qaldı Sənli xoşbəxt günlərim arxada qaldı Neynəyək amansız fələk ayırdı Səni məndən alıb getdi o gözlər O gözlər O gözlər, o gözlər Məni məndən alıb
gözler, o gözler, o gözler, o gözler. Beni benden aldı gitti o gözler, o gözler, o gözler, o gözler. Beni odaya kıp gitti o gözler, o gözler. Gözlerim yollarda kaldı. Benim tek seni sevenim olmadı. Sensizlik beni dert geme saldı. Seni benden alıp gitti o gözler. Sensiz gözlerim yollarda kaldı. Benim tek seni sevenin olmadı. Sensizlik beni dert geme saldı. Seni benden alıp gitti o gözler, o gözler. O gözler, o gözler, o gözler, o gözler. Beni benden aldı gitti o gözler, o gözler, o gözler, o gözler. Beni odaya yakıp gitti o gözler.